Məktəbə hazırlıq qruplarında məşğələlər nə vaxt başlanacaq? Dövlət Ümumi Təhsil məktəblərində yaradılan məktəbə hazırlıq qruplarında məşğələlər hər il bir qayda olaraq oktyabrın 1-də başlanacaq və mayın 31-də başa çatacaq. Bununla belə 2016-cı ildə oktyabr ayının 1-i şənbə gününə təsadüf etdiyindən bu il məşğələlər oktyabrın 3-dən başlanacaq. Məktəbə hazırlıq qruplarında təhsil dövlət hesabına aparılacaq. Məktəbə hazırlıq qrupları hansı şəhər və rayonlarda fəaliyyət göstərəcək? Məktəbə hazırlıq qrupları ölkənin bütün şəhər və rayonlarında fəaliyyət göstərəcək. Məktəbə hazırlıq qruplarına neçə yaşlı uşaqlar cəlb ediləcək? Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2016-cı il 11 iyul tarixli 272 nömrəli qərarına əsasən Dövlət Ümumi Təhsil məktəblərində yaradılmış məktəbə hazırlıq qruplarına 5 yaşı həmin il tamam olmuş uşaqlar qəbul olunurlar. Bununla belə valideynlərin çoxsaylı müraciətini nəzərə alaraq yaradılmış qrupların sayını artırmamaq şərti ilə uşaq sayı norması imkan verdiyi halda 2010-cu ildə anadan olmuş, lakin məktəb yaşına çatmamış uşaqların da valideynlərinin arzusuna görə məktəbə hazırlıq qruplarına cəlbi yerli təhsil idarəetmə orqanlarına tövsiyə edilib. Məktəbə hazırlıq qruplarında hansı müəllimlər dərs deyəcək? Məktəbə hazırlıq qruplarında məşğələlər yalnız ibtidai sinif müəllimi ixtisaslı və müəyyən iş təcrübəsinə malik müəllim tərəfindən aparılacaq. Dərs deyəcək müəllimlərin sayı qrupların sayına müvafiq olaraq müəyyən ediləcək. Məktəbə hazırlıq qruplarında həftədə neçə gün və neçə saat dərs keçiləcək? Məktəbə hazırlıq məşğələləri həftədə 4 gün keçiriləcək. Məktəbə hazırlıq qruplarının 2016-2017-ci dərs ilinə aid tədris planına əsasən məktəbə hazırlıq məşğələlərində həftədə 12 saat tədris aparılması nəzərdə tutulub. Məktəbə hazırlıq qruplarında ətraf aləmlə tanışlıq, savad təliminə hazırlıq, nitq inkişafı, bədii təfəkkürün inkişafı, məntiqi və riyazi təfəkkürün inkişafı, təsviri fəaliyyət, musiqi və fiziki mədəniyyət dərs məşğələləri tədris ediləcək. Bir məktəbə hazırlıq qrupunda neçə uşaq olacaq? Məktəbə hazırlıq qruplarında uşaqların sıxlığı aşağıdakı kimi müəyyənləşdiriləcək. Qəsəbə və kəndlərdə yerləşən ümumi təhsil məktəbləri üçün ən azı 10 uşaq, şəhərlərdə yerləşən ümumi təhsil məktəbləri üçün ən azı 15 uşaq. Dövlət ümumi təhsil məktəblərində yaradılan məktəbə hazırlıq qrupunda uşaqların sayının 30 nəfərdən artıq olmasına yol verilmir. Məktəbə hazırlıq məşğələləri gündə neçə saat olacaq və bir məşğələnin müddəti neçə dəqiqə müəyyən olunub? Məktəbə hazırlıq qruplarında bir gün ərzində 3 məşğələ tədris olunacaq. Bir məşğələnin müddəti 30 dəqiqə, məşğələlər arası fasilə 10 dəqiqə müəyyən edilib. Məktəbə hazırlıq qruplarında uşaqlara qiymət yazılacaqmı? Məktəbə hazırlıq qruplarında məşğələlərə davamiyyət və tədris olunan mövzu müvafiq sinif jurnalında qeyd ediləcək. Uşaqların təlim nailiyyətləri şifahi formada qiymətləndiriləcək və bu barədə valideynlərə məlumat veriləcək. Məktəbə hazırlıq qruplarında təhsil alan uşaqlar üçün ev tapşırıqları nəzərdə tutulmur. Məktəbə hazırlıq qruplarında tədris ilinin təşkili necə müəyyənləşdirilib və tətillər olacaqmı? Məktəbə hazırlıq qruplarında dərs ili 2 yarım illə bölünəcək. Birinci yarım il 1 oktyabr 26 yanvar, ikinci yarım il 1 fevral 31 may. Dərs il ərzində aşağıdakı tətillər müəyyən olunub. 5 gün payız tətili 16-20 noyabr, 5 gün qış tətili 27-31 yanvar, 5 gün əlavə tətil 1-5 may.